Those comments, I'm way too numb, yeah. It's way too dumb, yeah. I get those goosebumps every time. I need the high man, throw that to the side. Yo. I get those goosebumps every Axşamınız xeyir dostlar, hər kəs salamlayıram. Bu gün sizlərlə inanılmaz bir taktikanı bölüşmək istəyirəm. Bu taktikanın açığı əvvəllər mən 1-2 dəfə yoxlamışdım özümdə. Çox da uğurla gedirdi. Sonra pandemiya, virus filan bəsmetən arıya düşdü, liqalar dayandı. Ona görə mən də dayandırdım. Yani açığı bu taktikayla oynamadım, lakin son 2-3 gündür ki özümdə bu taktikindən oynayıram və inanılmaz nəticələr var ə taktikə basketbola aiddir. Yəni sırf basket istəyənlərinizə nəzər alaraq bu günkü taktikanı basketbola aid elədim. Basketbolda ikinci çeyrəyi oynayacağıq. Yəni ikinci setə. Ancaq necə, nəcür bunu izahatım verəcəm. Sadəcə videonu başdan sona qədər dinləyin ki, dediyim heç bir, heç bir nüansı, heç bir məqamı qaçırmayın. Əlavə nə suallarınız olsa, videonun şərh bölməsində yazarsınız, cavablandıracağam. Lakin elə izah eləyəcəm ki, çox ki mançı sinəlavə sualınız olmayacaq. Sadəcə təklif edirəm, videonu sona qədər izləyin. Bəzən görürsüz, izləyicilər videonu qabağa fırladırlar, sona qədər izləmirlər. Dədim bəzi şeyləri qaçırdılar. Artıq nəyisə səhv elədikdən sonra da takti ka işləmir filan bəsmecən kimi sözlər olur. O belə şeylər olmasın deyə videonu sona qədər izləyin. Təşəkkür edirəm videomuz sırf basketbolla etdi. Və beləliklə başlayırıq analizə. Deməli, ilk öncə bizə lazımdır bunun üçün Flashscore və yaxud da e, MyScore saytından istifadə etmək. Mən Flashscore saytından istifadə edirəm. E, bir dəqiqə. Aha deməli dünən bu gün dünən 2-3 günün oyunlarını qeyd eləmişəm qavağa keçən oyunları. İndi siz də əvvəlki oyunlarda özünüz də yoxlaya bilərsiniz. NBA-də xüsusən bu taktika çox super işləyir, həddindən artıq. İn başqa liqalarda da işləyir, işləyir, izah eləyəcəm necə. Ancaq NBA-də xüsusən işləyir. Məsələn ilk oyun Washington Wizards və Indiana komandaları arasında olan oyundu. Giririk oyuna oyun başlamamışdan qabaq təbii ki, giririk oyuna və bizə lazım olan odds bölməsinə giririk. Orda isə alt üst anda ova hissəyə giririk və e, Bet365-in bizə verdiyi sabit e, limit lazımdır. Məsəl üçün görürsüz, burada 228 limit verilibdi. Sabit limit o, o deməkdir ki, yəni alt və üstünə də eyni əmsal versin. E, Bet365 görürük 228 e, Xala topa 196-na 190 üstünə veribdi. Həmin 228-i bölürük 4-ə. Çünki 4 set var basketbolda. Bölürük 4-ə. 228 bölürük 4-ə. 57 xal edir bir setə ortalama 57 xal hesablanmalıdı. Yəni 57 xal vurmalıdılar hesabla. Ancaq biz, yəni bunu necə oynayırıq? 57 xalı yadınızda saxlayırıq. Bizə lazımdır ki, 1-ci set, ilk set, yəni ilk çeyrəq 57 xaldan aşağı olsun. Yəni 57 xal vurulmasın. Məsələn, həmin elə Indiana oyununda ha bax görürsüz birinci set 21 20 hesabı ilə Vaşinqtona hesab xeyrinə qutarıbdı. Yəni 41 xal olubdu. Ancaq ikinci setdə gördüyünüz kimi artıq 62 xal toplanılıbdı. Yəni 57 üst yazılıbdı, e, vurulubdu. E, növbəti oyunda yoxlayaq. New York Liam Memphis oyunu. İnternet e, biraz zəifdir. Yan üzrə hesab edeyim. Gedi 30 hissəsinə anda over hissə, oradan isə e, Bet365-in verdiyi bizə e, aha, 235.5, yəni 236 xal. E, 196-nın 190 üstünə verilib, gördünüzsünüz ki, 236 xalı artıq 236 xalı bölürük 4-ə. 59 xal. ilk setdə 26-22 hesabı nəzər qeyd olunubdı. Yəni 48 xal çıxıbdı. Ancaq ikinci setdə gördüyünüz kimi artıq 61 xal. Yəni 59 üst rahat şəkildə gəlibdi. Bütün bu oyunların hamısını bax mən qeyd etdiyim oyunların hamısına girib özünüz də bir-bir baxa bilərsiniz. Utah Jazzdı, Los Angeles Clippers də Portlanddı. Wemba da Chicago Sky də Dallas oyunudur. Seattle oyunudur. Gördüyünüz kimi hamısında gəlibdir dediyim taktikası. İndi o deməkdir ki, yəni bütün oyunlarda gələcək. Burada da yenə də sizin xeyrinə çıxmağınız üçün belə bir ə, ə, üsul var. Deyək ki, ikinci setdə ə, siz yazdı, məsələn, 57 xal çıxıb, 57 xal yazdınız. Lazım ki, ikinci setdə 57 xal gəlmədi. Bu zaman artıq 3-cü setdə oynayacaqsınız vurduğunuz əvvəlki e, vurduğunuz məbləğin 2 qat artıq məbləği ilə 3-cü setdə oynayacaqsınız ki, e, qoyduğunuz mayanı da çıxardasınız, əlavə xeyiriniz də olsun. Daha doğrusu 2 olmasın, o 2.5 miqdarında, yəni əvvəlcə oynadığınız məbləği 2.5 dəfə artıq məbləğində 3-cü setdə oynayacaqsınız. E, mənə belə gəlir taktika aydın oldu. Bir daha təklir edirəm. Əsas lazım olan şey nədir? Seçirik oyunları, hansı oyundakı e, yəni əvvəldən NBA oyunlarına girib bir-bir baxırıq. Məsəl bu günə başlamayan oyunlardan e, gəlin yoxlayaq. Başlamayan oyunlardan var e, axşam Utah Memphis oyunu. Giririk Utah Memphis oyununa, odds hissəsinə giririk. E, Burdan onda always siyahəyə giririk və baxırıq ki e, 219.5, yəni 220 xalla e, bet 365 bizə 1.96-na, 1.90 üstünə, yəni sabit sabit həll veribdi. 219.5, yəni 220 xal. 220 xalı bölürük 4-ə. 4-ə alınır 55 xal. Və bizə lazımdır ki bizə lazımdır ki, ilk setdə, ilk çeyrekdə 55 xal vurulmasın. Yəni 55 xal olacaqsa, həmin oyunu yazmamaq məsləhətdir. Amma 55 xal olmayacaqsa, artıq ikinci setdə ə, həmin oyunun, həmin setin 55 üstünə oynayırıq. 55 üstünə yazırıq. Ə, aydın oldu belə mən başa düşdüm taktikaya. Nə də qaranlıq qazdır. Şərh bölməsində suallarınızı verə bilərsiniz, izah verəcəm. Bundan əlavə həmişə bütün videoların sonunda bir xatırlatma edirəm, indi də eləmək istəyirəm. Bilirsiniz ki bilirsiniz ki e, mənim YouTube kanalımda yayımlanır bu videolar. Mənim YouTube kanalımda kanal yeni kanaldır, 2-3 ayın kanaldır və e, bu kanalda indiyə kimi yoxladığım bütün taktikaları sizlerle bölüşürəm və kanallara kanala üzv olmağı, e, podpisatsiyə yazıp abunə olmağı e, xahiş eləyirəm, həm də baxdığınız videoları bəyənməyi unutmayın. Uğurlar hər kəsə. Xeyr olsun.